suyumuzu imişliden kesirler. Bu vatandaşlarla ne gasti gerezdikler var? Niye eliler bunu? Karşı edelim o Tahir Zeybi canlı stoluna kalkusun. Gelsin bu suyun üstünde arada hareket yazın. Kanalımıza Saatlı rayonunun bir grup sakinlere müraciət ederek bildirirler ki, Saatlı rayonunun Sultanabad ve Mirzalal kent ərazisindən keçen Gümüş kanalı bir aydan artıqdır ki kanala su gelmir ve neticede onlar ne əkin sahillerine su varabilir, ne de ki gündelik istifadə için su tapa bilmirlər. Şikayetçiler deyir ki, kanala suyun gelmemesine sebep İmişli rayonunda karşısının kesilmesi ve su bölgesinin düzgün aparılmamasıdır. Vatandaşlar kanalımız vasıtasıyla aidiyyatı qurumlara müraciət ederek problemin tezliklə aradan qaldırılmasını xahiş edir. Kanal 13 olarak karşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı video sujetdə. Sakin oğlu, Saatlı Mirzalkənd sakiniyəm. Bu vətəndaşlar və mənim bu günə bura toplaşıb sizə müraciət etməyimizin səbəbi, gördüyünüz kimi bu gümüş kanalın aydan artıqdır susuz qalmasıdır. Bu gümüş deyilən kanal bizim həm içməyimiz üçün və əkin sahələrimizi, maldarçalarımızı suvarmaq üçündür. Başqa şey istəyir, vaxtı vaxtında suyumuzu verir. Təsərrüfat hamısı yanıyor, tağlar hamısı qaydalar. Öləyimiz yoxdur, əkinimiz yoxdur. Çimək suyumuz yoxdur, mal heyvan qarılır. Vaxtı vaxtında suyumuzu versin, biz işimizi bilir. Mən buradan Azər Su Meydasının rəhbəri Zahim Şuhav Cənabına müraciət edirəm ki, Saatıran Sultanabad Mirzal kəndinin bu gümüş kanalının üzərindəki kəndləri nəzərə alsınlar. Saatıranın su bölgüsünün bölüşəndə düzgün bölgüsündə bizim suyumuzu imişlidən kəsirlər. Niyə kəsirlər? Səbəbi bilinmir. Bu vətəndaşlarla nə qəsdi qərəzliklər var? Niyə eləyirlər bunu? Biz də bu yerin obanın, Azərbaycanın vətəndaşı yox. Belə olmaz axı. Kanala baxın, bir aydan artıqdır. Belə şey olar, belə yaşayış olar. Bu günləri rayondan su maşını gətirmişəm, qonşumuz xəstədir, özümüz suyumuz yoxdur, o da gəlir kiri yeseliyir, rayondan deyirlər 20-30 litri yancaq verir, çıxıb getdi. Sonra 550-dən artıq kəndin təsərrüfatı var. Belə olmur, qardaş, belə yanaşma olmur, belə vətəndaşlara qulluq olmaz, xidmət olmaz. Xahiş edirəm, o Tahir Zeybi canın stoluna qalxusun, gəlsin bu suyun üstündə arada hərəkət yazın. Heç bir işçi, bir belə su idarəsinin 100-dən artıq işçisi var, bir dənəsini görməmişəm bu kanalların üzərində. Bu sulca boylar var, kanala baxanlar var, bölgü düzgün bölünmür, belə şey olmaz axı.